Salam dostlar. 10 fevral 2019-cu ildə keçirilmiş DİM'in sınav imtihanından 3-cü qrupda olan sualları izah eləmək istəyirəm. Əslində fikrim var idi ki, daha səliqəli formada bunları yazım, sonra izah edeyim. Çünki biraz tutqun görünür burada. Amma çoxlu istəklər, xayişlər gəlir ki, tez bunların cavabını və izahını verək. Ona görə yavaş-yavaş izah edib videolar paylaşmağa çalışacağım. Başlayaq birinci sualdan. Bu məktubu da oxudun cümləsində sonuncu sözlə bağlı yanlış fikirlər tapmaq lazımdır. Həm sadə, həm düzəltmə feyri kimi düşünmək olar. Baxaq, əgər bunu keçmiş zamanda düşünsək, yəni sən bu məktubu oxudun, olacaq sadə söz. Əgər olsaydı, siz bunu oxudun, olacaqdı düzəltmə söz. Deməli, quruluşa iki cür düşünmək olur. Bir getdi. Yalnız ikinci şəxsin təkinə aid edilmiyorlar. Bu sözlərin hər ikisi ikinci şəxs aiddir. Amma biri təkidir, biri cəmi. Yalnız tək ola bilməz. İkini yazırıq. Feilin iki şəkli kimi düşünülə bilər. Oxudun olanda olacaq əmir şəkli. Sən oxudun olanda olacaq xəbər şəkli. Üçü götürmürük, çünki üç düz fikirdir. Şəxs şəkilçili söz hesab etmək olmaz. Baxaq. Sən oxudun. Burada düşünmək olar. Oxudu. Keçmiş zamanı şəxs şəkilçi. Deməli, düşünmək olur. 4 səhvdir. Bir də hansı səhvdir? 2. Feilin bir qrammatik məna növünə aid ola bilər. Sən oxudun məlum növdür. Siz bunu oxudun. Bu, icbar növdür mü? Baxaq, oxu sözü təsirlik haldadır. Üstünə də dırtığı şəkilçilərindən birini gəlmişik. Daha doğrusu, təsirli feildir. Dırtığı şəkilçilərindən birini gəlmişik, olub icbar növ. Mənasından da baxırıq. Bir var deyirəm ki, bunu sən oxu, bir də var sən oxut. Yəni, işi başqası icra eləyəcək. İkinci sual, rahat bir sual idi. Kitabın zərif tərtibatı diqqəti cəlb edirdi. Zərif sözün yerinə qoya bilərik. Nəfis tərtibatı. Gərək elə edəsən ki, nəfs səni aldatmasın. Nəfs burada tamah mənasındadır. Baxışlarındakı hüzün. Hüzün sözü kədər mənasındadır. Bir də çalış ki, yığcam danışasan. Burada yığcam sözünü lakonik sözündən əvəz eləmək olar. 3, 8, 1, 6 cavab A variantı. Verilənlər içərisində hansı üslubun xüsusiyyəti yoxdur? Təbiilik və sərbəstlik bu üslubun əsas əlamətidir. Lüğət tərkibi nə qədər yığcam sintaksi nə qədər məhduddursa, normallığı da o qədər möhkəmdir. Birinci demədim, bu məişət üslubudur, təbiilik, sərbəstlik. Lüğət tərkibi yığcam, normallığı, möhkəm, sintaksi məhdud, bu rəsmi iş güzəl üslubdur. Aydınlıq, kütləvi anlaşıqlılıq publisistik üslubdadır. Arı sözlərin çox işlənməsi hansı üslubdadır? Təbii ki, elmi üslubda, kitabda da göstərilir ki, bu elmi üslubda arı sözlərin çox işlənməsi, modallıq daha çox üstünlüyü təşkil edir. Bədii üsluba heç bir xüsusiyyət yoxdur. Cavab A variantı. Həm cins vasitəsiz tamamlıq. Özdə söz birləşməsindən ifadə olunmalıdır. Nənəmə baş çəkməyi, babama dərman almağı unutma. Unutma nəyi? Nənəmə baş çəkməyi, babama dərman almağı. Bunlar həmcins tamamlıqlardır, özdə söz birləşməsindən ifadə olunur. Biri götürürük. Səmadakı parlaq ulduzları bədirlənmiş ayı maraqla seyr edirdik. Ulduzları ayı həmcins tamamlıqlardır, vasitəsizdir, amma söz birləşməsindən ifadə olunmuyorlar. Çünki bunlar, burada birinci növ təyin söz birləşmələri var. Birinci növlərdəki çox istisna hallarda birlikdə götürülür. Burada bunların bir cümlə özü kimi götürülməsi üçün səbəb yoxdur. Ulduzları, hansı ulduzları? Parlaq, ayı, hansı ayı bədirlənmiş. Deməli, ikini götürmürük. Dərələyəzin yamyaşıl mənzərələrinə, dağ döşündən axan şırşır bulaqlara baxmaqdan yorulmazdım. Nədən yorulmazdım? Dərələyəzin yamyaşıl mənzərələrinə, dağ döşündən axan şırşır bulaqlara baxmaqdan. Burada heç ümumiyyətlə tamamlıq, bir dənədir, həmcins tamamlıqlar yoxdur. Həyətin bir tərəfinə arı pətəkləri, digər tərəfinə kartof torbaları yığmışdıq. Arı pətəkləri, kartof torbaları söz birləşmələrinin ikinci tərəfi qeyri-müəyyən təsirlik haldadır. Yəni, bunlar da vasitəsiz tamamlıqdır. Özdə
söz birləşməsindən ifadə olunurlar. Dördü götürürük. Kür çayının meşəli sahillərini, qarayazı düzünü, baxın ilk baxışdan oxşuyur bu da vasitəsiz həmcins tamamlıqlara, amma B variantındakı məsələ burada da var. Yadıma saldıqca kövrəlirdim. Nə zaman? Kür çayının meşəli sahillərini, qarayazı düzünü yadıma saldıqca. Bu da feli bağlama tərkibidir. Ona görə də burada da tamamlıq yoxdur. 5 də götürmürük. İsmailının girəcəyindəki alma bağlarını, şaftalı ağaclarını tez-tez suvarırdılar. Nəyi? Alma bağlarını, şaftalı ağaclarını. Deməli, altını götürürük. Sonra, hansı cümlədə fərqləndirilmiş sözü digərlərlə eyni köklü hesab etmək olmaz? Birinci cümlədə yarılmışdı sözü var, ikincidə yardığı sözü var, üçüncüdə yarğanlar sözü var, dördüncüdə yaralanmış könlümü, yaralanmış sözündə kökü yardı ha, yar yara bilirsiniz də. Bir də yarıq sözü var. Hər birinin, yəni 5 verilmiş yar söz, 5 dənə verilmiş sözlərin hamısının kökü yar sözüdür. Amma biz buna terminoloji baxımından yanaşsaq, bunları hamısını eyni köklü hesab eləyə bilmərik. Çünki eyni köklü olmaq üçün bizim 2 dənə şərtimiz var. Bunlardan birincisi kökün eyni olmasıdırsa, ikincisi də hər birində ayrı-ayrı leksik şəkilcənin işlənməsidir. Və qayıdırıq B variantına. Yardığı sözündəki dıq üstə gəl mənsubə şəkilçisi, yəni feili sifətin şəkilçisi, bilirik ki, qrammatik şəkilçidir. Feilin təsrifənməyən formalarının hamısının şəkilçilərində olduğu kimi bu da qrammatik şəkilçidir. Deməli, yardığı sözü o biri sözlərlə eyni köklü hesab edilə bilməz. Cavab B variantı.